Salam, mən bu gün sizlərə Dəvə Hörgücün hekayəsini danışacağam. Şəhərdə gözəl bir gün idi. Xurma ağaclarının kölgəsində piştaxtalar sıralanmışdı. Satıcılar piştaxtaların üstünə müxtəlif mallar düzmüş, müştəri gözləyirdilər. Ətrafda şıdırğı alış-veriş gedirdi. Ana dəvə yaxınlıqda dostları ilə oynayan balasına səsləndi. Hörgüc, Hörgüc, bura gələ bilərsən? Hörgüc dostlarından ayrılmaq istəmirdi. Ona görə də dedi: Ana, axı mən biraz da oynamaq istəyirəm. Sonra oynayarsan, sənə sözüm var, xahiş edirəm, biraz tez gəl. Hörgüc könülsüz halda dostlarından ayrıldı və anasının yanına gəldi. Gəldim anacan, sən dinləyirəm. Ana dəvə dedi: Hörgüc, sabah uzun bir səfərə çıxacaq. Bu səninlə çıxdığımız ilk səfər olacaq. Yolda çoxlu çətinliklərlə üzləşəcəyik. Buna görə axşamdan tez yatıb dincəlməlisən. Hörgüc anasının sözlərinə çox sevindi və dedi: Ura, səfərə çıxırıq, səfərə çıxırıq. Mənim macəralardan çox xoşum gəlir. Ana dəvə narahat olmağa başladı. Məncə indidən çox sevinmək tezdir. Bu səfər sənin fikirləşdiyin qədər əyləncəli olmaya da bilər. Səhər tezdən gün doğmamış ana dəvə Hörgücü oyatdı. Durmaq vaxtıdır balaca, birazdan yola düşəcəyik. Hörgüc sevinclə dilləndi. Artıq gedirik, mən hazıram, tez gedək. Dayan Hörgüc, hələ tələsmə. Əvvəlcə çoxlu su içməliyik. Yol boyu susuz qala bilərik. Ona görə də işimizi ehtiyatlı tutmalıyıq. Ana dəvə və balası çoxlu su içdilər. O qədər su içmişdi ki, Hörgücün qarnı şişmişdi. Qabaq ayaqları ilə qarnına vurduqca səs çıxırdı. Hörgüc bu səsi eşitdikcə gülməkdən uğunurdu. Anası dedi: Bəsdir balaca, oynamaq vaxtı deyil. Gəl gedək, karvan bizi gözləyir. Ana dəvə və balaca Hörgüc karvana qoşuldular. Karvan yola düşdü. Şəhərdən uzaqlaşdılar. Az getdilər, üz getdilər, gəlib bir səhraya çatdılar. Hörgüc ətrafa baxdı. Hər yan sapsarı qumlarla örtülü idi. Ətrafda bir dənə də olsun ağac yox idi. Günəş başlarına döyürdü. Ayaqlarının altındakı incə qum dənələrindən toz dumanı qalxırdı. Qumlar istidən o qədər qızmışdı ki, sanki ot tutub yanacaqdı. Ayaqlarının yanmasından qorxan Hörgüc addımlarını qorxa-qorxa atmağa başladı. Biraz gedəndən sonra başa düşdü ki, əbəs yerə narahat olur. Onsuz da qum dənələri onun ayaqlarını yandırmır. Hörgüc təəccüblə anasından soruşdu. Ana, necə olur ki, isti qumlar ayaqlarımızı yandırmır? Anası güldü və dedi: Ayağını qaldır, sənə bir şey göstərəcəm. Hörgüc ayaqlarından birini qaldırdı. Anası ona ayağının altındakı qalın dərini göstərdi, dedi: Yaratdıqlarını çox sevən və onların qayğısına qalan Allah, isti qumlar ayaqlarımızı yandırmasın deyə bizə belə qalın dəri bəxş edib. Hörgüc anasından eşitdiklərinə çox sevindi. Hə, bu yaxşı oldu, indi rahatca yeriyə bilərəm. Hörgüc bunu deyib səhrada o tərəf bu tərəfə qaçmağa başladı. Gecə-gündüz yol getdilər. Bir gün, 2 gün, 3 gün. Digər ki, səhranın ucu bucağı görünmürdü. Bir gün səhər Hörgüc səfərə çıxandan bəri heç susamadığının fərqinə vardı. Anasına dedi: Neçə gündür isti havada yol gedirik, amma mən hələ susamamışam. Anacan, görəsən bunun sirri nədir? Anası belindəki hörgücü göstərərək dedi: Allahın bizə verdiyi bu təpəziklər sayəsində susamamısan. Hörgüc sevrilib kürəyinə baxdı. Digər dəvələr kimi onun belində də hörgüc vardı. Dəvə balası bu təpəziklərin susuzluğun qarşısını necə aldığını başa düşmədi. Karvan böyük bir qum təpəsini aşmaqda idi. Bu vaxt isti qumların üstünə uzanmış bir kərtənkələ kənardan səssizcə karvanı seyr edirdi. Öz-özünə fikirləşdi. Dəvələrin bəxti gətirib.
Özlərinin su ehtiyatlarını kürəklərində daşıyırlar. Daha mənim kimi soyanda yanğınlarını söndürmək üçün min bir əziyyət çəkmirlər. Bu vaxt karvan artıq kərtənkələnin yanından ötüb keçirdi. Kərtənkələ cır səslə Hörgücə bağırdı. Salam, Hörgüc qorxudan diksindi. Həyəcanlı bir səslə dedi. Kimdir danışan, hardasan? Anası Hörgücü sakitləşdirdi. Qumların üstündə uzanan kərtənkələni göstərdi. Dedi, kərtənkələləri qumların arasında ayırt etmək çox çətindir. Allah onları yırtıcı heyvanlar üçün yem olmasınlar deyə qum rəngində yaradıb. Ətrafa bir bax, gizlənə biləcək nə qayalıq, nə də bir dənə ağac var. Doğru deyirsən, anacan, səhrada yaşamaq çox çətindir. Deməli, Rəbbimiz bizi istidən, susuzluqdan qoruduğu kimi, bu kərtənkələni də onu ovlamaq istəyən yırtıcılardan qoruyur. Hə, mənim gözəl balam, Allah çox mərhəmətlidir. Hörgüc çevrilib kərtənkələyə baxdı, dedi. Salam, kərtənkələ qardaş, necəsən? Kərtənkələ qaşqabağını turşudub dedi. Bu isti havada necə olacam? Az qala susuzluqdan ölürəm. Hörgüc bu sözlərdən məyus oldu. Sənə kömək etmək istərdim, amma inan ki, əlimdən heç nə gəlmir. Niyə ki, hörgüclərində daşıdığın sudan verə bilərsən? Hörgüc nə cavab verəcəyini bilmədi. Anasına baxdı. Ana kərtənkələyə dedi. Bizim belimizdə su yoxdur. Bu təpəciklərdə isə bizim yağ ehtiyacımız yerləşir. Kərtənkələ heyrətlə soruşdu. Yağ? Bəli, suya ehtiyacımız olanda bədənimiz həmin yağdan su əmələ gətirir. Bu cavaba kərtənkələ ilə Hörgüc çox təəccübləndi. Hörgüc neçə gündür niyə susamadığını anlamışdı. Kərtənkələ isə ana dəvənin söylədiklərinə inanmamışdı. Arxasını çevirib öz-özünə dedi. Gülməlidir, əlbəttə, çox gülməlidir. Kərtənkələ bir qədər gedib dostu ilanla qarşılaşdı. Susuzluq ilanı da əldən salmışdı. Tərpənmədən uzanıb qalmışdı. Kərtənkələ dostuna yaxınlaşıb dedi. Görürsən, bu dəvələr necə də paxıldırlar. Kürəklərində su daşıyırlar, amma ondan bizə bir için vermək istəmirlər. İlan əsəbləşdi. Onlar vermək istəmirsə, biz almağın bir yolunu taparıq. İki dost dəvələrdən su almaq üçün plan qurdular. Dəvə karvanı dincini almaq üçün dayanmışdı. Gecəni burada keçirib, səhər tezdən yola davam edəcəkdilər. Hörgüc və anası çox yorğun idi. Ona görə də dərhal yuxuya getdilər. Bunu görən ilan və kərtənkələ səssizcə onlara yaxınlaşdılar. Qurduqları plan isə belə idi. İlan ana dəvənin hörgücünü sancıb deşəcək, oradan axan suyu isə kərtənkələ ilə birlikdə içəcəkdilər. İlan ağzını yavaşca açdı. Sancmaq istəyirdi ki, ana dəvə gözlərini açdı. İlanın ağzı açıq qaldı. Ana dəvə təlaşla soruşdu. Sən nə edirsən? İlan çox qorxmuşdu. Kəkələyərək dedi. Bilirsən, biz çox susamışıq. Hörgücdən biraz su götürmək istəyirdik. Su götürmək? Hə, bir qurtum su. Ana dəvə daşın arxasında gizlənən kərtənkələni göstərib dedi. Axı mən hörgüclərimdə su olmadığını kərtənkələyə söyləmişdim. Nə dil bilməzsiniz? Kərtənkələ çox utandı. Səhvini başa düşüb başını aşağı saldı. Bu vaxt Hörgüc də səsə uyandı. Nə olub anacan, niyə əsəbləşmisən? Qorxma balaca, elə bir hadisə baş verməyib. Sadəcə dostlarımız bizdən su istəməyə gəliblər. İlan və kərtənkələ etdikləri hərəkətə görə çox peşman olmuşdular. Dəvələrdən üzr istədilər. Bayaqdan onların söhbətini dinləyən bir quş dedi. Ey, bir dönün mənə baxın. Hamısı quşa tərəf çevrildilər. Quş üstündə oturduğu kaktusu dimdikləyərək deşdi. Kaktusun deşilən gövdəsindən su axmağa başladı. Hamı buna çox təəccübləndi. Quş dedi, Kərim olan Allahımız uçsuz bucaqsız səhralarda belə bizi susuz qoymayıb. Sadəcə axtarıb tapmaq lazımdır. Kərtənkələ ilə ilan doyunca su istilər.
Sonra birlikdə kərim olan Allaha şükr etdilər. Hörgüc isə ilk dəfə səfərə çıxsa da artıq çox şey öyrənmişdi. Öyrəndiklərinin birincisi isə bu idi. Kərim olan Allah yaratdıqlarına qarşı çox mərhəmətli və səxavətlidir. Bəli, bu qədər. Kanalıma abunə olub bəyənməyi unutmayın. Hələlik.